Zaman. Zaman dediğimiz bir məfhum var. Hansı ki biz bu zamanı, zaman dediğimiz bu məfhumu öz xeyrimizə, öz qazancımıza çevirə bilərik. Çünki həqiqətən də zaman su kimi axıb gedir. Yəni bir dəqiqə əvvəl, bir dəqiqə sonra, əvvəli bilmək olur, amma bir dəqiqə sonranı heç kim heç vaxt bilə bilmir ki, bir dəqiqə sonra da nə olacaq, nələr baş verəcək. Yenə də deyirəm, bu zamanı, zaman deyilən bu məfhumu istədiyimiz yönə, istədiyimiz xeyrə çevirə bilərik. Təbii ki, əgər istəsək, təbii ki, əgər cəhd etsək və təbii ki, əgər biz buna bir cürət etsək. Cürətli olun, cəsarətli olun. Çünki uçub gedən, axıb gedən bu zamanı heç nə heç vaxt geri qaytara bilmir. Çünki axıb gedən bu zaman heç bir şeylə əvəz olunmur. Çünki yalnız bir dəfə yaşayırıq və yalnız bir dəfə bu həyatın gözəlliklərini, şirinini, acısını duyuruq. Çünki bir dəfə biz bu həyatı, bu ömrü görüb, yaşayıb, dada bilirik.